11 dənə binada bir dənə məktəb tikilməyib həyətdə. Bir dənə bağça yoxdur. Tikilən bu xeyir-şər evi öz büdcəmiz hesabına tikilibdir. Bunların hamısının bir-birdə gəlsin. Abşeron rayon Mehdiabad qəsəbəsi Qarant yaşayış kompleksində yaşayan sakinlərin problemləri bitmir ki, bitmir. Bu problemlərdən biri də yaşayış kompleksinin həyətində yalnız bir idman sahəsinin olması, onun da get-gedə yararsız vəziyyətə düşməsi ilə əlaqədardır. Dəfələrlə kompleksin aid olduğu qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət edən sakinlər iddia edirlər ki, məsələyə laqeyd münasibət bəslənilir və onların şikayətinə baxılmır. Bu mərhələdə bir dənə meydança salınıbdır. Bir dənə var meydançamız budur, uşaqların idman eləmək üçün. Bir dənə də balacalar üçün orada 3-4 dənə şey vardı, qırıldı. Onu da dağıb, biraz çıxı getdi. Bir dənə bir şey qalmayıb. Qalan meydançadır. O da qalıb, dağılıb. Va belə. Bu dəmirləri də ki, biz özümüz uşaqlar pul yığırıq ki, bunu burası fərq eləyək, sökülüb dağılmasın. Fax buna, qaşın komumuz bizə pul ayırır nə qədər. Dövlət pul ayırır ki, bunu düzədək. Bir nəfər buna baxmır. Kimə deyirsən, bax, deyir, yox, eləyə bilmərik. Gedib şeyəkə deyirsən ki, bəs turnik, paralel qol, uşaqların idman eləmək üçün bir şey eləyində. Məhəllədə az qala narkomanlıq başa alıb gedir. Bir adam idman eləsin, nəsə bir şey eləsin. Heç kim verir, deyir, yox, bizə Mehtabada tabi. Mehtabat da deyir ki, bəs biz onun adına sizə pul ayıra bilmərik, nəsə edə bilmərik, siz qaçqınsınız, bizlik deyil. Promoyu qaçqın koma yaz. Getdik qaçqın koma yazdıq, dedilər ki, harisa 5-6 nəfər yazın ki, şəxsiyyət vəsiqəsinin nömrəsini, at familiyasını, at adını yazın ki, onlar dəqiq bilsinlər də. Yəni, bu adamlar istəyir ki, burada idman parkı salınsın, nəsə idman üçün. Yazdı 17 nəfərin adını yazdı, hamısını da siyahından yolladıq. Bir dəfə yazdıq, yolladıq, cavab gəlmədi. Üstündən bir həftə keçəndən sonra təzdən yazdıq ki, ola bilər başlara qarşı təzdən bax. Yenə cavab gəlmədi. Sonra gəldi, deyiləm ki, bəs cavab gəlmir də. İki dəfə mesaj yazmışam, cavab vermir, e-mail ünvanına. Deyir ki, gələ yox, siz bunun yanına gedəsiniz. Geyib qəbuluna çıxırız. Deyirəm, bunu əvvəlcədən deyərdiniz ki, planı qəbuluna çıxırız. Deyirəm, mesaj yazıq. Mesaj yazıq, bir nəfər buna cavab vermir. Anın cavabı elə. Deyirsən ki, burada ağılıb, heç kim baxıb eləm. Meydansa deyir, zığılıb. Ancaq uşaq gəlib bir gün yıxılanda ağzı burnu qanın içində oyaqdır. Yəni, bu rezim camısı məhvolu çıxırıb. Bir şeyə baxmırlar məhvədə. Ancaq problemi dağıncadır. Ancaq budur. Bu meydansanın yerində deyirsiniz ki, gün olmalıdır. On tam dəqiq deyə bilmərəm. Bina 12 dənə binadır. Bax, 11 dənə bina var. Yəni 9-cu bina yoxdur da. 9 nömrəli bina yoxdur. 5-6 yox, 9 nömrəli bina yoxdur. Gəlir 8-dən sonra promo keçir. 9 yoxdur, 10. 9 da ki elə düşür ki meydançanın yerində olmalıdır belə baxanda. Belə saylandı bu meydançanın yerində. 8-9 bura düşür. O sırayla hesablayanda elə düşür. Bax belə gəlir də 1 2 3 4 5 6 7 8 9 elə bura yoxdur. 10 10 11 12. 12 rəqəm var, 11 bina var. Ancaq yəni bir dənə binanın bir yerində cavanlar bir şey üçün var da, meydançamız var sizə. Bir dənə cavanlar üçün ayrılan idman yeri meydançadır, ona da baxmırlar. Meydança qırılıb dağılıb. Qapıları qırılıb düşmüş deyirə, bir nəfər baxmır. Neçə ildə təmir olunub bura? Axırıncaq nə vaxt təmir olunub bura? Nə, heç bura təmir olunmur. Biz özümüz... Onda ki, özümüz uşaqları pul yığmışıq, öz yaşlımız balacalar, böyüklər pul yığıb, dəmir alıb, svarkal atmışıq ki, heç olmasa bura baxan yoxdur, heç olmasa özümüz üçün bir yer düzəldik. Ondan da sonra heç kim baxmayıb, qalan belə olub, sonra da deyir, dağılıb. Biz ki, yenə imkan yoxdur ki, yenə uşaqlardan işləyənlər yoxdur ki, pul yığıb təzdən eləyək. Bütün yerlər obyekt tikiblər, hamısı. Hamısını obyekt tikiblər. Maşın saxlamağa yer yoxdur həyətdə. Ged o baqolları demək lazım. Gedir hərə qaşıq komdan bir kağıt alır, gətirir obyekt tikir. Şehitlərinə gülüb, Allah canını sağ eləsin. Gətdi bu binaları tikdi, 25 il idi yaşayırdıq 8 kvadratda, 6 kvadratda. Gətdi yerləşdirdi burayı, 100 kvadratlıq evə. Dedi, gedin insan kimi yaşayın. Amma Dərnəgülün ofisiyelini oxşatmışıq buranı. Bunları demək lazımdır. Bu şəkin müdürünün hiç də bir şey yoxdur. Şəkin müdürü kimdir ki, Tuğay müəllim? Balansı yox, bir şey yox. Ancaq əl süpürgəçiləri ilə ancaq həyat süpürüb təmizləyirlər. Qaşıqomdan hərə gedir bir kağıd alır əlində, gətirir, obyekt dikir. Bunları demək lazımdır. Həyatda gəzməyə bir yer yoxdur. Park deymişlər, diricanı uçurtdular. Önsəri orada da putqa qoyacaqlar. Heç nədən narahat olmuyor. Meydança da dağılır. Meydança yox, sən meydança yoxdur. Önsər buranı da qəşin, diktin bağlayıb pazar eləyəcəklər. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.